Bu ilin 21 iyun tarixindən saat gecə 00:00-dan etibarən 5 iyul tarixinə dək, yəni 2 həftə ərzində sonuncu 5 iyul tarixi daxil olmamaq şərti ilə, yəni 5 iyul saat səhər 6:00 radələrinə dək ciddi karantin rejiminin tətbiqi qərarı alınmışdır. Bununla əlaqədar olaraq 1-ci klaster üzrə Bakı şəhəri, Sumqayıt şəhəri, Gəncə şəhəri, Lənkəran şəhəri, Yevlax şəhəri, Masallı şəhəri, Cəllabad şəhəri və Abşeron rayonu üzrə xüsusi məhdudiyyətlər tətbiq olunmuşdur. Bununla əlaqədar olaraq qeyd etmək istərdim ki, ilk növbədə SMS xəbərdarlıq və xüsusi icazə əsasında evdən çıxma qərarı alınmışdır. Onu da qeyd etmək istərdim ki, verilmiş bu qərarla bağlı daha ətraflı şəkildə operativ qərargahın sabah açıqlaması olacaq. Bugünkü brifingdə biz sadəcə istərdik ki, ümumi